AFN Transport şirkətinin bizə təqdim etdiyi transfer xidmətlərindən razıyıq. Doğrudur, iş əsnasında müəyyən force-major hallar olur, həm xoşagəlməz hallar olur, amma ümumilikdə işin təşkilinə baxdıqda və göstərilən transfer xidmətlərinin ən vacib elementi kimi təhlükəsizlik, A nöqtəsindən B nöqtəsinə qonaqların vaxtında çatdırılması və rahatlıq bizim üçün çox vacibdir və AFN Transport şirkətində də məhz bu keyfiyyətlərinə görə biz əməkdaşlıq edirik. Təbii ki, AFN Transport şirkəti bu günləri Bakı şəhərində, ümumiyyətlə Azərbaycanda qeyri-müntəzəm sərnişin daşıma xidmətlərini göstərən şirkətlər içərisində çox böyük, geniş potensiala malik olan bir şirkətdir. Kapasitəsi çox böyükdür. Həm belə deyək ki, avtobus parkı çox böyükdür və müxtəlif kateqoriyadan olan digər minik avtomobilləri var. İstər ən kiçik sedanlardan tutmuş iri tutumlu avtobuslara qədər avtobuslar var. Biz burada görürük ki, həm koordinatorlar işini vaxtı-vaxtında yerinə yetirirlər, sürücülər eyni zamanda qoyulan qaydalara əməl edirlər. Təbii ki, bunların hamısının əsası ondan qaynaqlanır ki, burada bir idarəçilik var, burada bir idarəetmə mexanizmi var. Təbii ki, bu mexanizmin qurulmasının da ən başlıca səbəbkarı şirkətin başında duran şəxsdir. Çünki ondan çox asılıdır. Bu mənada Famil müəllimin işindən həqiqətən də biz razıyıq.